Akşamınız xeyir değerli dostlar, kanalımızın güzel izleyicileri, hamınızı salamlayıram. Bildirçin Toyuq Həvəskarı kanalından hoş gördük. Gördüyünüz kimi dostlar, inqubatorumuzun yanındayım. İnqubatorumuzda, evvelki videoda qeyd elədim ki, kənd toyuqlarımızın deməli, evvelki videoda da qeyd elədiyim kimi, həyatımızın toyuqlarının yumurtalarını bu inkubatorumuza koymuşam dostlar. 31-32 haradasa yadımdan da çıxıb yumurta koymuştum 6 gün öncə. Bu videoda qeyd edeyim. İlk öncə yəni bizim toyuqlarda inkubasiya rejimi 21 günə yumurtalardan cücələr çıxır. 18-ci gündə yumurtaları düzləyəcəyik. İndi kapağını açıp sizlere göstereyim. Bakın dostlar, yumurtalarımızı koymuşam. Hayatımızın toyuqlarının yumurtalarıdır dostlar. İndi düzdüyüm. Bugünkü videoda ben indi birazdan ışığı söndürüp size 6 gününde artık 4. gününden bilinir yumurta boşdu mu, doludu mu. 6-cı gündə artık damarlar da tam formalaşmış, aydın eləmək olur. İnşallah da heç birisi boş olmaz. İndi isə ışığı söndürüb sizə göstərirəm toyuqlarda 6-cı günündə toyuq yumurtalarında inkişaf var mı, yox mu, necə müəyyən eləmək olur. Bəli, indi göstərim sizə mən. Telefonumuzun böyle flaşını yandırırıq dostlar. Bismillah deyib birinci yumurtamızdan başlayaq. Sivri hissəsi aşağıda olur. Düzümdə də belə olur dostlar. İndi mən sizə göstərim. Belə o həmin yumru hissədən qoyuruq. Görürsünüz mü? Yəni tam aydın seçilir ki, artıq doludur bu yumurta. Damarlar formalaşıb. Burada da döl görünür. Görürsünüz də. Bu yumurtamız doludur. Bu ağ yumurta Cerebris toyuqlarımızın yumurtası da daha aydın görünür. Ağ olduğu için. Bakın dostlar. Görürsünüz. Damarları. Maşallah. Yani damarlanıp doludur. Doludur. O dölü de göstereyim size. Tam formalaşan. Baxın. Düşür mü kamera? Görünür mü? O toçka kimi yer var. O həmin döldü. Bu yumurtamız da doldu. Dikkatten görsəz, mən buradan aydın görürüm. Tərpənirdi artık həmin toçka. Daha bir yumurtamıza baxaq. Mən hamısına baxmayacağım. Çünkü bu dəqiqə çox açıq saxlamaq düzgün deyil inkubatoru. Baxın, bu yumurtada damar, heç bir şey görünmür. Bu yumurta boşdu. O biri iki yumurta dahi kimi deyil. Burada önce boşdu. Heç bir inkişaf yoxdur bunda. Daha bir yumurtamızı göstereyim. Baxın. Görürsünüz dostlar, bu damarlar tam aydın görünür. Görürsünüz de, düşür mü kamera? Düşür. Demeli, o həmin döl toçkanı da göstereyim size. Baxın. Kameraya düşmür, mən görürəm burada toçkanı. Əsas odur ki, yəni belə damarlanma varsa, belə deyim də siz də təyin edə bilərsiniz. 4-5-ci günündən tam belə aydın damarlar formalaşıbsa bu yumurta doludur, cücə çıxacaq. Axıra kimi qulluq yaxşı olsa. Başqa bir yumurtamızı da bunu da göstərim. Sizə sonra tez bağlayayım. Baxın. Bu yumurtamız da doludur.
mayalı yumurtadır. Damarlarda inkişaf edip 5-6 günden artık o cücenin inkişafını da tam aydın görmeye olacak. Bəli dostlar, aparatımızı geri bağladım. Qapağını sadəcə sizlərə göstərmək üçün bir neçə yumurtanı göstərdim. Belə o gördüyüm qədərlə baxdım o 5-6 yumurtadan da yəni bir dənə boş çıxdı. Adətən yəni mənim həyatımda olan bu yumurtalar dolu çıxıbdı. Yəni əvvəlki illərdə də elə olub. İnşallah da buradan da gözləntim. Ən azı Allahın izniyle 25 dənə cücə alacağım. Yəni. Artık çünkü biz belə deyək də bu işle məşğul olduqca bu təyin eləmək də sadələşir. Belə deyək də təcrübə olur. Ona görə bilirəm ki ən azı 25 cücə buradan Allah imkan versin. Təbii ki Allah'ın izniyle 25 yumurta görəcək. Gördünüz istilik düşüb 31.8'ə qalxır yenidən. İstiliyimiz bu istiliyimiz deməli 37.7. 37.5, 37.7 aralığında saxlayıram. Bildirçinlərdə olduğu kimi eynidir. Rütubəti də 48-dədir. 50-55 arası. 2 dənə də qalxacaq. Ona görə tez bağladım dostlar. Yəni bu avtomat rejimdə işləyən aparat deyil. Qəlizdir çünki bunu işlətmək. Buradan ruçkası da var. Həmin bu ruçkanı da çevirirəm. 45 dərəcədə saxlamalıyıq. Hər 4 saatdan bir çevirmək lazımdır. Çevirib qoydum mən. Belə deyək, yatınca qabaqda bir dənə də çevirəcəm. Belə. Yəni gün ərzində bir imkan daxilində 3 dəfə ən azı 4 dəfə 4 saatdan bir aralıqdan çevirsəz kifayət eləyir. Yəni deyə bilərsiniz, sual verə bilərsiniz. Bəs gecə boyu 12-də yatıram mən. 12-dən səhərə kimi, durana kimi necə olacaq? Heç bir xatası, qorxusu yoxdur dostlar. Yəni o ərəfədə çevirməyə bilərsiniz. 12-də də çevirin axırıncı dəfə. Belə deyək, 8-də çevirdi. Saat 12-də də bir dənə çevirin. Arxayın yatın. Ondan sonra səhər duran kimi də tez baxın. Əgər belə mexaniki inqubatoriz varsa. Baxaq, istiliyimiz belə 34.7-yə qalxdı. 34.8 heç bir xatası yoxdur. Yəni belə adicə bildirçinlərdə yadınızdadır da videoda da qeyd eləmişdim. 2 saat sönən vaxtı da oldu. Allah'a şükür çıxımda pis nəticə almadıq. Belə dostlar, bugünkü videomuz sırf inkubasiya rejimi ilə bağlı idi. Gecə saatlardı. İnşallah növbəti videomuzda bildirçinlərimizə çox gözəl yerlərini çox gözəl eləmişəm dostlar. Onlar da maşallah böyüyüblər. Sizlərə onların yerində elədiyim dəyişiklikləri də çəkib göstərəcəm. Növbəti videomuzda o olacaq. İzləmədə qalaq. Abunə olub like ataq dostlar. Çox sağ olun.